dikti şehitler. Üç renkli bayrağı öz kanlarıyla vatan torpağına çekti şehitler. O şənbə gecəsi, o qətil günü, mümkünə döndərdik çox namümkünü, xalqın qəlbindəki qorxu mülkünü, o gecə dağıdıb söktü şəhidlər. Azərbaycan xalqının tarixinə çevrilən qanlı 20 yanvar gecəsindən artıq 31 il keçir. Qanlı 20 yanvar faciəsi. Yerdə qan izləri, göydə quş səsləri, bölünmə lazım 20 yanvar gecəsi. Ruslar qırdı bizi neçə-neçə tanklarla, ölən çox oldu, qalan az 20 yanvar gecəsi. Axı deyə deyirlər, dost tanır, getdi bizim oğullar, qanı tökülür, xalq ağlayır 20 yanvar gecəsi. Bütün şəhidlərin önündə baş əyirik, Allahdan şəhidlərimizə rəhmət dilərik, biz şəhidlərimizdən borcluyuq. Aparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadı. Bilmirəm sevinim ya ağlayım, adıyla qanıyla tarix yazdı şəhidlər, haqqın yolunda qalxdı şəhidlər. Ay ana, səsini dərddən ağartma, gəlib gedənlərə oğlunu sorma, qara bərdim deyib yanma, alışma. Qanıyla, canıyla tarix yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Hayatımda ilk dəfə bu qədər qan görürdüm. Qızıl qana bürünən, sökülən dan görürdüm. Qan içində çaxalanan Azərbaycan görürdüm. Yerdən, göydən, dənizdən axırdı şəhid qanı. Hayatımda ilk dəfə bu qədər gül görürdüm, hər gülün arxasında sınan könür görürdüm. Bütün Azərbaycanı yaymayu düşkün görürdüm. Dünyanı yandırırdı, yaxırdı şəhid qanı. Daşımızda, dil açıdı daşımızda, qanlı yaddaşımızda, 20 yanvar günü. Gəzdimizə durdular, sinəmizdən vurdular, günahsızlıq qırdılar 20 yanvar günü. Geriyə çəkilmədik, qorxu nədir bilmədik, şəhid oldu görmədik 20 yanvar günü. Neçə-neçə qəhrəman susturuldu həmin an, küçələrdən axdı qan 20 yanvar günü. Vətən bu torpaq mənimdir deyib, üstündə vüqar da gəzdi şəhidlər. Əlinə qanından bir köynək giyib, düşmənin yolunu kəsdi şəhidlər. Tək vətənimiz düşməsin dada, baxmayıb şaxtaya, borana, qara. Cavab vermək üçün o asiz qara, hər bir çətinliyə dözdü şəhidlər. Şəhidlər! Qatil cülləsinə qurban gedərkən, gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanlarıyla vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləriylə, min bir böhtanıyla, min bir şəriylə, higət uğrunda ölümləriylə, ölümü çamına çəkdi şəhidlər. İnsan insan olur öz hünəriylə, millət millət olur xeyri şəriylə, torpağın bağrına cəsədləriylə, azadlıq tümünü əkdi şəhidlər. Şəhidlər xiyabanı, sinə gəlib dünyanın payızına, qışına, həmişə qərb olubdur, gün tək yağışına. Şəhidlər xiyabanı, Məmməd Əmin Amalı, Əhməd Cavad şiiridir, vətən sevənləri əbədi an diridir. Şəhidlər xiyabanı, məzarlar doğma, yaxın, məzarlar yan yanadır, övladların ağrı deyən müdür çanadır. Şəhidlər xiyabanı, yurduma göz düşənin etirazımdır mənim, heç zaman pozulmayan alın yazımdır mənim. Şəhidlər xiyabanı, Allah şəhidlərini zəhmət eləsin, məkanları cənnət olsun. Torpağın vətən daşına, nə çox müsibətlər gəlmiş başına, o keçən günləri unutmaq olmaz, tarixin həqq olmuş qan yaddaşına.
dersine kurban giderken gözümü sabaha dikti şehitler. Üç renkli bayrağı özganlarıyla vatan torpağını çekti şehitler. Vatanın adını uca tuttunuz. Tarix adınızı silmez şehitler. Elə bir məqama gedib çatdınız. Qürurlu, yenilməz, ölməz şəhidlər. Xalqın qan yaddaşı, tarixi sizsiz. Günəşdən süzülən, ışığı sizsiz. Yaşlısı, cavanı, uşağı sizsiz. Azadlıq yolundan, dönməz şəhidlər. 20-si yanvarda bir tarix yazdınız. Qan ilə qar üstə bir tarix yazdınız. Ocaq tarix yazdınız, pi tarix yazdınız. Məşəli əbədi, sövməz şəhidlər. Halaldır südünüz, paktır zatınız. Yedinci qatdadır sizin qatınız. Nə qədər yaşayır şəhid adınız. Düşmən ürək gülməz şəhidlər. Bəxtiyar Məmmədzadə, Zərinxan Yaqub, Azadlıq nurunu gördü bu millət. Nə yaxşı ulduz var, günəş var, ay var. Dünya ışıqlanır gün bahasına. Bir aydınlıq gəlir hər qaranlığa. İman bahasına, din bahasına. Suda boğulmuşuq, odda yanmışıq, ömrü vuruşlarda ömür sanmışıq, əlləşib bir parça nur qazanmışıq, qara saçımızda dən bağısına, sağlam toxum olub cücərən oğul, qeyrət bağçasını becərən oğul, yurda can verməyi bacaran oğul, qalar ürəklərdə can bağısına. Daşıdı ən ağır dərdi bu millər, dərdə sinəsini gərdi bu millər, azalıq nurunu gördü bu millər, şəhid oğulların qan bahasına. 20 yanvar gecəsi, çəkdilər qəlbimizə dağ 20 yanvar gecəsi. Alqana boyandı torpaq 20 yanvar gecəsi. İllər ötdükcə çağalmır ki, dərinləşir yaram. Lap 100 il keçsə belə unudulmaz həmin zaman. Neçə mərd insanlar keçdi şirin canından. Şəhid oldu qoca, uşaq, 20 yanvar gecəsi. Bu yağan yağış deyil, göz yaşımızdır bizim. O gecə əbədi olan qan yaddaşımızdır bizim. Sınmaz qürurumuz, əyilməz başımızdır bizim. Tarixdə bu cür qalacaq, 20 yanvar gecəsi. Tarixdə bu cür qalacaq, 20 yanvar gecəsi. Черный январь мы вспомним, вновь не бьются сердца, и стынет кровь, сегодня сотрется улыбка с лица, кто остался без матери, кто без отца. Тарихи яшадык тилеймизде, бир юмруга дөнды о геце бизде, Yıxıb çöləliyi ürəyimizdə, cəsarət mülkünü tikdi şəhiddə. Onur susturulan haqqı dindirər, qaraca torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər, axı el qeyrəti çəkdi şəhiddə. Yataqda yatağına silah sıxdılar, qocaya qadına silah sıxdılar, yurdumun adına silah sıxdılar, yazıldı tarixə bu qanlı gecə. Dərdliş adını ucuz tutmayın, öldülən sözünü dilə almayın. Onlar yaşayırlar, siz unutmayın. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Qabil ədalətə zorunda hazır, qisas alınacaq əvvəl ya axır. Yalnız bir təsəlli ürəyə açırdılar, belə olurlar, ola şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. 20 yanvarda o qanlı gündə əsalət ipini qırdı şəhidlər. Hüseynin qırışda qalxı bayağa, zilləti izlədə. Tarix yaşadıq diləmizdə, bir yumruğa döndük o gecə bizdə, yıxıb köləliyi ürəyimizdə, cəsarət mülkünü tikdi şəhidlər. Cavanlara qıydılar, tanklar axı qoydular, qanı içi qoydular, qanlı gələn silahlar. Şəhidlər Qatil gülləsinə qurban gedərkən, gözünü sabaha dikdi şəhidlər, üç rəngli bayrağı öz qanlarıyla vətən torpağına çəkdi şəhidlər. İnsan insan olur, öz hünəri ilə millət millət olur.
yaşadılar, tanklar altta koydular. Kanın içip doydular, ahla garam filahla. Her şehide bir düzüm, Abşeron kan denizim. Sen benim ahla gözüm, ahla garam filahla. Azadlığın yolunu seçen halkımız, şahadet şerbetin içen halkımız, er yanı düşmene karşı öfşirin canından geçen halkımız. Katil gülləsine kurban gedərkən, gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülmləri ilə. Min bir böhtanı ilə, min bir şəri ilə. Həqiqət uğrunda ölümləri ilə. Ölümü kamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətri günü. Mümkünə döndərmiş, çox namümkünü. Xalqın qəlbindəki qorxumu üçünü. O gecə dağıdıb söktü şəhidlər. Tarixi yaşadıb diləyimizdə. Bir yumruğa döndük o gecə bizdə. Yıxıb küləliyi ürəyimizdə. Cəsarət mülkünü dikdi şəhidlər. Onlar susurulan haqqı dindirər. Qaraca torpağı qiymətləndirər. Donan vicdanları qeyrətləndirər. Ahı, ev qeyrəti çəkdi şəhidlər. Bilirik, bu bəla nə ilkdir, nə son. Ölürkən uğrunda bu ana yurdun. Quzu cildindəki o qoca qurdun. Doğru, düş cildini çəkdi şəhidlər. Dözdü hər zilətə, dözdü hər şeyə. Dünyada mənim də haqqım var deyə. Küsrəni xalq edən müqabiləyə. Qanı ilə qolunu çəkdi şəhidlər. İnsan, insan olur öz hünəri ilə. Millət, millət olur xeyri şəri ilə. Dağın bağrına, cəsədləri ilə. Azadlıq toxumu əkdi şəhidlər. Şəhidlər xiyabanı, sinə gəlib dünyanın payızına qışına, həmişə gərq olubdur güçcək yağışına. Şəhidlər xiyabanı, Məmməd Əmin Amalı, Əhməd Cavad şeiridir. Vətəni sevənlərin əbədi an yeridir şəhidlər xiyabanı. Məzarlar dolma yaxın, məzarlar yan yanadır. Övladlarına ağı deyən müdrik anadır şəhidlər xiyabanı. Cürduma göz dikənə etirazımdır mənim. Heç zaman pozulmayan alın yazımdır mənim şəhidlər xiyabanı. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qanımız yerdə qalmadı. Şəhidlərə layiq olan, gətirməyin bunu dilə. Xiyabana gəlib dolan, sonra gedir gülə-gülə. 20 yanvar gecəsi Azərbaycanın azadlığı uğrunda mübarizəyə qalxıb, öz canlarından keçən tarixə öz adlarını qızıl hərflə yazdılar. Bütün şəhidlərə Allah Taaladan rəhmət dilərik. 20 yanvar o qanlı gündə Əsarət ipini qırdı şəhidlər, Hüseyni duruşla qalxı bayağa, zilləti izzətlə vurdu şəhidlər. Şəhidlik əbədi həyat demək, şəhidlik əbədi saadət demək, şəhidlik cihaddır, ibadət demək. Səhv-səhv ibadətə durdu şəhidlər. Onlar diridirlər Quran ayəsi, şəhidin qanıdır hürlük mayası, azadlıq məqsədi, amal qayəsi. O, bu yolda canını verdi şəhidlər. Torpaq su ilə qarşanda palçıq, qanla qarşanda isə vətən olur. Qatil gülləsinə qurban gedərkən gözünü sabah dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. 20 yanvar gecəsi Azərbaycan xalqın 20 yanvar 1990-cı il qanlı yanvar
Yanvar gecəsi həm faci, həm də qəhrəmanlıq zərrəsi kimi yaddaşımızda yaşayacaq. 20 Yanvar gecəsi ömrü yarımız qalmış 300 yaşlarımız da vardı. Onlardan biri Larisa Məmmədovadır. Larisa Məmmədova 1977-ci Baş şəhərində anadan olmuşdur. O, 134 nömrəli məktəbdə oxuyurdu. O, bir gün atası ilə avtobusa minəndə avtobus cilbəbaran edilmişdir və Larisa Məmmədova ürəkdən yaralanaraq şəhid olmuşdur. Digər az yaşlımız isə İlqar İbrahimovdur. İlqar İbrahimov 13 oktyabr 1976-cı il Bakı şəhərində anadan olmuşdur. 1167 nömrəli məktəbdə oxuyurdu. O 7 A sinifində oxuyurdu. 13 yaşında 20 yanvar faciəsində qəhrəmancasına şəhid olmuşdur. Allah şəhidlərimizi rəhmət etsin. Neçə günahsız insan boyandı qana, zalimlar zülm etdi, məzluma, cana, matəm əks olundu Azərbaycana, bu tarix yazıldı bədqara yanvar. Yollardan izi ilə qırmızı aldı, güllələr susmadı, canları aldı. Allahım, bu necə dəhşətli haldı, silinməz yazıldı bədqara yanvar. Ana fəryadına dözmədi göylər, buludlar ağladı ürəklər inlər. Fərizə ilhamla güllə yedilər, vazalı çalındı bədqara yanvar. Şəhidlər xiyabanı, sinə gərib dünyanı, payızına, qışına, həmşə gənc olubdur, gül çiçək yaxşına. Şəhidlər xiyabanı, Məmməd Əmin Amalı, Əhməd Cavad şeiridir, vətəni sevənlərin əbədi and yeridir. Şəhidlər xiyabanı, məzarlar doğma yaxın, məzarlar yan yanadır, övladlarını alıb. Deyib müdrik anadır, şəhidlər xiyabanı, yurduma göz dikənə, etirazımdır mənim, heç zaman pozulmayan, alın yazımdır mənim, şəhidlər xiyabanı. Şəhidlər, qatil gülləsinə qurban gedərsən, gözünü sabaha dikdi şəhidlər, üfləyib arağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Чёрный январь, вспомним мы вновь, не бьётся сердце и стынет кровь. Сегодня сотрётся улыбка с лица, кто остался без матери, кто без отца. Окружили Баку советские войска, с ними пришли печаль и тоска. Жертвами стали сотни людей, не щадили солдаты, стариков и детей. Молодые сердца перестали биться, этот кошмар им уже не приснится. Опустели улицы, ни шума, ни крика, и лишь по аллее скорбит гвоздика. Столько жертв, в чем их вина, за что страдала шахида страна? Восстал против режима народ, ни шагу назад и только вперед, забыв про слезы, боль и страх. Боролись они с флагом в руках. Дорогой герой, гордо едим, светлые дни нас ждут впереди. Честь Родина, отстоять мы должны, сыновья и дочери великой страны. Черный январь, вспомним мы вновь, не бьется сердце и стынет кровь. Сегодня сотрется улыбка с лица, кто остался без матери, кто без отца. Окружили Баку советские войска, с ними пришла и печаль, и тоска. Жертвами стали сотни людей, не щадили солдаты, стариков и детей. Молодые сердца перестали биться, этот кошмар им уже не приснится. Опустели улицы, ни шума, ни крика, и лишь на аллее скорбит гвоздика. Столько жертв, в чем их вина, за что страдала шахидов страна? Восстал против режима народ, ни шагу назад, и только вперед.
забыв про слезы, боль и страх. Боролись они с флагом в руках, дорогой героев гордо идти. Светлые дни нас ждут впереди, честь Родины отстоять мы должны, сыновья и дочери великой страны. Да, Панишок, не ехал ты, но здесь остановись. Могиле этой дорогой, всем сердцем поклонись, кем-то бы ты не был. Рыбак, шахтер, ученый или пастух, знай навек, здесь лежит твой самый лучший друг. И для тебя, и для меня он сделал все, что мог. Боюсь, ибо не пожалел, а родину сберег.